Zeytunun inanılmaz faydaları. Adı Quranda olan bu meyvədən hər gün 7 ədəd yeyin. Əksər mətbəx mədəniyyətlərinin vazkeçilməzi olan yaşıl zeytunun insan sağlamlığına saymaqla bitməyən faydası var. Adı Quran-ı Kərim kitabında keçən bu bitkini çoxları tərəvəz kimi tanısa da əslində meyvədir. Zeytun ağacının hündürlüyü 10 metrə qədər uzana bilir. 2000 il yaşamaqla dünyanın ən uzun ömürlü bitkiləri siyahısına daxil olmağı bacarıb. Bir ədəd yaşıl zeytunun enerji dəyəri 6 kaloridir. Bir ədəd yaşıl zeytunun tərkibində 84 mg sodium, 1,8 gram kalium, 3,6 gram kalsium mövcuddur. Zeytun ürək əzələlərini gücləndirir və qana təzyiq verən damarların işini yaxşılaşdırır. Alzheimer, xoşxassəli şişlər kimi degenerativ xəstəliklərin, varikoz damarların ortaya çıxardığı problemlərə qarşı müqavimət göstərir. Tərkibində olan fərqli doymamış yağlar artıq çəkidən qurtulmağa yardımcı olur, həzm sisteminin fəaliyyətini dəstəkləyir və bağırsağın funksiyalarını yaxşılaşdırır. Qanda trombosit hüceyrələrinin balansını tənzimləyir və qanın laxtalanmasına kömək edir. Zeytunun çərdəklərini, revmatizm ağrılarını aradan qaldırılmasına kömək etməkdə də rolu var. Dərinin nəm səviyyəsini yaxşılaşdırır və qış aylarında ortaya çıxan quruma, çatlama kimi problemləri aradan qaldırır. Tərkibindəki polifenollar sayəsində beyindəki stres səviyyəsini azaldır, sinir hüceyrələrini qoruyur. Gündə 7 ədəd zeytun yeməklə hafizənin qüvvətlənməsinə yardımcı olarsınız. Tərkibindəki D vitamini uşaqlarda immun sisteminin inkişafına dəstək verir. Sarılıq xəstəliyinin müalicəsində də effektlidir. Zeytun sağlamlıq baxımından heç bir risk təşkil etməyən və hər yaşda insanın rahatlıqla yeyə biləcəyi faydalı qidadır. Lakin həddindən artıq yeyiləndə mədədə yanma, qıcqırma hissi və izhala səbəb ola bilər.